Qarşıdan 9 fevral növbədən gələn parlament seçkiləri gəlir. İndi bu parlament seçkilərinin təyin edilməsinin əsaslarını qoyan bir tərəfə. Bu artıq hər kəsə bəllidir. Biz bu seçkilərin gələcəkdə 9 fevralda demokratiya seçilməsi ilə bağlı hansı ümidlərlə bağlı çıxış eləyə bilərik ki, dövlət idarəetmə orqanında bir elə də ciddi nüfuz etmə təsirinə malik olmayan bələdiyyələrdə adi 2-3 dairədə belə demokratik seçkilərin şahidi olmadıq biz. Bir neçə gənc fəalın parlaq təbliğat işlər aparmasına baxmayaraq, haqlarının tanınmasının şahidi olmadıq biz. Keçmiş müstəntiq 3 ildən artıq həbsdə olan keçmiş siyasi məhbus Rüfət Səfərov hüquq mühafizə orqanlarındakı mövcud vəziyyətdən danışıb. Rüfət Səfərov deyir ki, hansısa müstəntiqin və ya məmurun hakimiyyətin müəyyən etdiyi hüquqi siyasətinə etiraz etməsi absurddur. Həmçinin siyasi məhbus 9 fevral parlament seçkiləri haqqında fikirlərini bölüşərək ölkədə demokratik seçkilər üçün heç bir ümid olmadığını qeyd edib. Heç şübhəsiz ki, Rüfət bir əyalət müstəntiqidir. Bir əyalət müstəntiqi də Azərbaycanın hüquq sisteminin təyin olunmasında, müəyyən olunmasında hər hansı bir ciddi rola malik deyil. Nə vəsifəsi buna imkan verir, nə də ki, deyərdim ki, iradəsi. Sadəcə olaraq, Rüfətin timsalında hər hansı bir müstəntiq tutduğu vəsifədən nümayişkarına sürətlə istifa verirsə, düşərgəni dəyişib əks şərgəyə keçirsə, burada artıq hakimiyyətin ümumi müəyyən etdiyi belə deyək də, siyasətə, xüsusilə hüquq siyasətinə zid hərəkətdən bəhs oluna bilər. Mən özüm və yaxud digər hər hansı bir məmur bu nəhəng zor aparatının idarə etməsinin daxilində hər hansı bir belə deyək də, təşəbbüsdə bulunur, hər hansı bir layihə ilə çıxış edib və yaxud da ki, proseslərin nisbətən yumşalması ilə bağlı olaraq fikirlər bildirib iradə ortaya qoyması absurddur. Burada sadəcə olaraq düşünürəm ki, bir yol var. Bu sistemin daxilində işləyib, sistemin fəaliyyətindən uyub, ümumi dairənin daxilində belə deyək də, dövr etməkdən söhbət eləmək olar. Və yaxud da digər etiraz edib, üsyan püskürmək, bəzən də pafoslu da desək, bir tək başına qiyam edib düşərgəni dəyişmək. Məncə düşünürəm ki, indiki halda hazırki zor siyasətində daha ciddi zərbə kimi qiymətləndirilməlidir. Bu son aylar ərzində hakimiyyətin güya islahat xarakterli hər hansı bir hərəkətlərindən, müəyyən bir reformalara getməsindən bəhs olunur. Azərbaycan rəsmilərinin dilindən biz bunu zaman-zaman eşidirik. Amma proseslərə dərindən nüfuz edib düşünən müşahidəçilər yəqin bilirlər ki, 30 il müddətində Azərbaycanda mövcud olan avtoritar bir rejim nəinki islahata getmək iqtidarındadır. Hətta mən deyərdim ki, islahatın təqlidi ilə belə məşğul olmaq fikrində deyil.